Xalq artisti Rafael Dadaşov dünyasını dəyişib. Bu barədə Lentaza açıqlamasında tanımış aktyorun qızı müğənni Səidə Dadaşova bildirib. Çox ağırdır. Atam indi dünyasını dəyişdi. Çox danışa bilmirəm. Dünyasını dəyişən zaman hamımızdan halallıq istədi. Qeyd edək ki, aktyor dekabrın 2-sində ürəyin işemik xəstəliyi, infarktdan sonraki kardiyoskleroz və ağciyərin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdirilmişdi. Allah rəhmət eləsin. Orxan Şirinli, Show TV.